Desində Şahatın çəkdi, çoşka kebabı. Çoşka kebabı, ermənin gözdə çoşkasıdır. Mənim çəkimi... Bax, servizə bax sən canım. Bax, indi burada bir dənə şey çəkəcəm. Tanırıq hamızı Cəbrail'dan. Cəbrail, 14 yandım, 14 yandım. Bəh, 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 bax, bu stolda bircə dənə. Bax, bunları məhsulla bax. Ara, bunları məhsulla bax. Ara, yoruldu, qəmlədir. Yaşasın bu deyiqa, 14. Yaşasın Cəbraillər. Eşk ol, sən çalış. Bax, oradan kişiyə sağ olsun. Bax, qardaş, tamam. Cəlal, Cəlal, haradadır Cəlal? Qardaş, bax, soğuk ermənilərin, araq ermənilərin, rumka ermənilərin, qab ermənilərin, hər şey var. Hər şey onlar verir. Torpaqla çörək bizim. Bir cənənə, torpaqla cənənə çörək bizim. Bax, bax, bu nətidir, bu nətidir? Bax, bu çoşqadır onların. Bax, biz hiç çörəyini özümüz gətirmişik. Sonra o peysədən deməzsin ki, onlara çörək vermişik. Bıyaç düz, bu çörək özümüzün çörəyi, halal çörək. Buna bax, buna, buna bax. Bax, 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 bax. Nərmanlı. Bu bir anını da çəkimdir. Ha, mən bunu da burdan çəkimdir. Baklar 92-ci ildə bunu qolaqda elə-belə qoyub keçmişdilər ki, bunlar düzətsin yəzə, sonra biz gələk də bura, elə-belə vermişdik bu keçsəzələr. Qardaşlar, əziyyət çəkənlər. Verməm, verməm, olta. Qardaşlar, əziyyət çəkənlər.